Salam dəyərli izləyicilərimiz, xoş gəldik hər birinizi. Bu gün sizləri 2 mərtəbəli, 4 otaqlı həyət evimizin təqdimatını edəcəyik. Gördüyünüz kimi evimizin belə bir xarici görünüşü var. Onu da nəzərinizə çatdırdım ki, bugünkü gündə dəyərli izləyicilərimiz ə bazar qiymətindən ucuz təklif olunubdur, qiymətində endirilib olunubdur. Yüksək keyfiyyətlə inşa edilibdir. 60x60-a karkas, betonu, mərtəbələr arası monolit betonu, 4 bir tərəfi qoşa hərgü. Onu da nəzərinizə çatdırım ki, Evimizdə tikinti aparlan zaman video lentlər alınıbdır. Hər birisi təqdim olunacaq alçıya. Onda nəzərinizə çatdırım. Kommunal laqaz, su, işıq mərkəzi, kanalizasiya sistemidir və ən əsası sənaye qurtçudur. 200 üzərində inşa edilib belə bir həyətiyən sahəmiz var. Yerləşmə yer haqqında ətraflı məlumat verəyəm. Masazır qəsəbəsində 6 nömrəli məktəbin tam yaxınlığı, 569 nömrəli avtobus xəttinə cəmi 250-300 metr məsafəlində yerləşir. Belə bir xarici görünüşü var. Fasadı tarsovka emosiya və istaqverlərdən istifadə olunubdur. Pəncərələr şəbəkə pəncerədir. Bir sot yarım torpaq sahəsində inşa edilib. 2 avtomatik adda çəkildə evimizə daxil ola bilər. Evimizin ümumi kvadratı 140 kvadratdır. Tam təmirlidir. Tamirdan yeni çıbonda nəzərinizə çatdıran belə bir xarici görünüşü var. Evimizə gələn giriş qapımızda gördüyünüz kimi mərkəzi kanalizasiya sistemi trapan suyun axıntısı üçün trapana qədər quraşdırılıb tam hazır vəziyyətdədir. Bu hissədə gördüyünüz kimi kombi xətlərinə qədər çəkilib. Zirzəmiyə giriş olan hissəmiz, onu da nəzərinizə çatdırdım ki, ekoloji cəhtdən təmiz havası olan bir ərazidə yerləşir və yerləşmə yeri gördüyünüz kimi quru bir ərazidir. Zirzəmiyə giriş olan hissəmiz və dörd bir tərəfi qoşa hörgü keyfiyyət həqiqətən də ki, yüksək keyfiyyətlə inşa edilib. Piləkənlərimiz ağlaydaşlarla döşənib, gördüyünüz kimi, ətrafısa tam yaşayışlı olan evlərdir. Daxili olaq evimizin təqdimatını sizlərə təqdim edim. Gördüyünüz kimi, giriş olan dəhliz olan hissəmiz, ikinci mərtəbəyə qalxan piləkən və bu hissədə də gördüyünüz kimi kifayət qədər yer saxlanılıb ki, şkaf zəd yığmaq mümkün olsun və piləkənimizin alta qladovka üçün nəzərə tutulub. İlk öncə evimizin qonaq otağı ilə sizi yaxına tanış edirik. Ümilikdə 25-30 kvadratdır, tavanı gördüyünüz kimi alçıpan tavanla yığılıb, ağ-bəyaz qapıdan istifadə olunubdur. Bu hissədə yerləşir bizim mətbəx. Mətbəxində bütün kommunikasiya xətləri nə qədər çəkilib, tam hazır, qaydadadır. 1-ci və 2-ci mərtəbədə hamam otağı, sanitar, qoşaqlar mövcuddur. qalxan evimizin ikinci mərtəbəsi də məhz yaxından tanış idim. Gördüyünüz kimi, pəncənlərimiz ağ-qara rənglərdən istifadə olunubdur. Bir daha vurğulayım ki, mərtəbələr arası monolit beton. İkinci mərtəbədə 3 yataq otağı, birinci yataq otağı və hamam otağı sanitar qovşağımız. Bu hissədə digər yataq otağımız və sonuncu yataq otağı. Bir yataq otağının da eyvana çıxışı var, gördüyünüz kimi. Ətrafısa tam yaşayışlı olan evdir. Qiymət 83.000 manatdır, sənəd qapçadır. Birbaşa material qaydada alıq-satqı. Olacaq kanalımıza abunə olub videonu belə unutmayın ki, yeni satış açsam evlərlə birinci olub. Siz tanış ola bilərsiniz.